Görürsən nə toyda zatda? 120 kilodur, durub qapının ağzında. İfadəsiz sifətlə. Yaralı cöngə də elə bil. Maşın vurub atıb yolun qırağına. Fıs fıs fısıllayır. O boyda bədənə babbalaca bir yer soxlayıb, oradan nəfəs. İçərdəki stalistinin balaca noxudu sürüşüb, o liniyanı bağlasa öləcək. Onu da bax belə tarazdır o. Dala qabağa, dala qabağa. Yıxılmır. Bu ayaq üstə duran heç. Bunun ən bərbad versiyası oturan olur. Oturur. Başın qaldırır, istir hamın suya. Eləm ki, bunlar bunu bu vəziyyətə qoyublar. Dəbərənmir ki, dursun bir çıxsın çölə. Bir hava almağa durub çıxanmır. Gözümlə görmüşəm. Tutub lüləni yemək istəyir. 12-nin yarısıdır. Gözüm çəmir lülədən. Buz kimi lülədir. Nə var orada? Nə yəssən? Lüləni götdü. Böldü. Tam girib lülə ilə təmasdadır, diyalogda. Lüləni vurdu, lülə abratka verdi, qayıtı. Havasızlıqda içərdə. Küf vurdu, qazan. Amma yedi. Böldü, böldü, yerlər vardı. Orada özü tənzimləyir. Belə yavaş-yavaş yedi. Özür istəyirəm sizdən o dilləri toyda. O qədər içdi, qaytardı, aləmi vurdu bir-birinə. O bilsin nə vaxt baş verir. O gedən lülə var, o ondan qabaq gedən alçayla içərdə sporlaşır. Alça onsuz da uluğumun böyründə dayanıb da, orada yer yoxdur. Lülə ki girir, hara soğulursan, qarda yer var. Yer var. Özüm gəlmədim ki, məni də göndərdilər də. Biraz çıxılaşın da deyil. Ay, aşağıdakılar. Lap dibdə olanlara deyir. Aşağıdında Stalişnik evli dəxı. Mənə qışqırıq salım sənə orada. Mən altın yarısından vurub otobüşəm burada. Turşu gör bu nədir? Ay, kalpasa gör, bu nədir? O, bu, spor. Ay, çıxın çölə söhbət eləyə. Ay, çıxmayam da. O, da o. Biri də siqnal verir ki, məllim, müştəqiyə hamı çıxırıq, hazır ol. O, duranmayan adam ki, birdən durur, belə götürüblənir. O, da o. Aparırlar onu, gəl. Gəl.